Haram endirim olacaq. Artıq yenə deyirəm, vitrindən yox, səbətlərdən göstəririk. Təkcə yumurtadan söhbət getmir burada. Bax, bu da tarixdə göstərirəm 8 mart saat 9:28-dir, qiymətdəki 79 qəpiyə. Bura hipermarketli Sumqayıt şəhəri 10-cu mikrorayon mağazanın adresidir. Mağazada möhtəşəm endirimlər var. 2 mərtəbəli böyük mağazadır. Hədiyyəli bağlamalı mallar. Bax, heç nə demirəm, sadəcə baxın. O gündən bəziləri var, gedib başqa mağazaya girib soruşdular ki, qoş, mən gəldim, hədiyyəli işin yoxdur. Mən gəldim, yumurta 15 qəpiyə. Biz demirik ki, yumurta ömrü boyu burada 5 qəpiyə olacaq. Xeyr, hər şeyin öz vaxtı var. Videolara diqqətlə qulaq asmaq lazım. Biz neçə vaxt paylaşırıq ki, 8 mart günü mağazada böyük sürpriz endirimlər olacaq. Ay cəmaət, bax görürsüz, səhər saat 9-da onu işləyib artıq millət gəl. Bax, kassadan göstərirəm. 79 qəpiyə onların yumurta. Tərifləmək lazım deyir. Bax, hər şey göz qabağında. Bax, kartofu kisə ilə alanlar var burada. Daha bir də incəz olar bunun qiymətini göstərin. Baxın, baxın, 79 qəpi yumurtanın qiymətidir. Baxın, 79 qəpi. Mən çatmır da bu bəziləri nətər yeyib, nətər yaşayır ki, kassadan çəkilim. Yenə də inanmırlar. Yazırlar, yalandır, yazırlar biz kimlərdir? Biz deyirik, ayın 8-i gəlin, ayın 12-si, 13-ü gələn adamlardır. Gəlirlər, görürlər, misal üçün, bəli, yumurta 11-12 qəpi olur. Onda yazırlar ki, yalandır. Qalır, vaxtında gəlmək lazımdır. Vaxtında faydalanmaq lazımdır.